Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bugün sizlərə Abşeron rayonu Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksinə, binalara, kompleksə çox yaxın yerdə yerləşən 2 mərtəbəli, 4 otaqlı, yerdən kürsülü, mərtəbə arası manalit beton olan sot yarım torpaq sahəsində inşa edilmiş belə bir həyət evini sizlərə təqdim edirəm. 2 avtomobil tam rahat şəkildə həyətə daxil ola bilir. Yanaşı dəyərli izləyicilər, 3 evdir. Artıq birinci evimiz hazırdır. Digər evlərdə təmiri ayı tamamlanma işləri gedir. Sənət çıxarış kupçadır. Tam notarial qaydada alqı satqı olacaq. Yer olaraq çox gözəl bir ərazidə yerləşir. Məktəbə, baxçaya, liseyə, əyləncə ticarət mərkəzlərinə çox yaxın məsafədə yerləşir. Kürsü hissəsi qlaydaşdır, evin fasadı kabançıqdır. Qeyd edim ki, bu ərazidə su 24 saat fasiləsiz və digər kommunal xətlər də mövcuddur. Giriş hissəsi dəyərli izləyicilərimiz belə bir geniş koridoru var. Döşəmə hissəsi istifə olunur və sağ hissədə belə bir kifayət qədər boş bir sahə saxlanılıb ki, gələcəkdə paltar şkafı yığmaq olsun. Təmiri çox gözəl və səliqəli təmiri var. Deməli, koridor, mətbəx, hamam otağı istifə olunur. Mən sizə ilk öncə evin qonaq otağını təqdim edim. Təmir gözəl və səliqəlidir. Tavan hündürlüyü 3 metrdir. Kompleksə çox yaxın yerdədir, şəhərciyə yaxın yerdədir və keyfiyyətlə tikilmiş bir həyət evidir. Qiymətdə razılaşmaq olacaq. Təmir tam yenidir. 105 min manatla satışa çıxarılıb, təbii ki, razılaşmaq olacaq. Mətbəx hissəsi dəyərli izləyicilər və mətbəxdən arxa həyətə keçmək mümkündür. Arxada da deməli kanalizasiyası var. Su xətti var. Gələcəkdə burada mətbəx, besetka, manqal üçün yəni şəraitlər var, yığıb düzəldə bilərsiniz. Keçək birinci mərtəbədə olan sanuzeli sizlərə təqdim edim, dəyərli izləyicilərimiz. Biz yerləşir sanuzel. İşığı. Yoxdur, işıq elə ki, qoşulmayıb. Sanuzel, dəyərli izləyicilər, koridor, mətbəx istifə oldu. Pləkan da ağ-qara gözəl pləkandır. Yəqin ki, lakı vurulmayıb. Lakı vurulub, təhvil veriləcək. Rahat dairəvi pləkanlardır. Deməli, dəyərli izləyicilərimiz, baxın, ikinci mərtəbəyə qalxdıq. İkinci mərtəbədə yerləşir bizdə birinci yataq otağı. Burada yerləşir sanuzel. Birinci otağı detski. Uşaq otağı. Və böyük yataq otağı. Bu yataq otağının eyvana çıxışı var. Dəyərli izləyicilərimiz, sot yarımda tikilib 4 otaqdır. Sənət çıxarış qupçadır, qiyməti 105 min manatdır. Cüzi tamamlanma işləri qalıb, balkonun balyansı qalıb və bəzi bir sıra tamamlanma işləri qalıb. Dəyərli izləyicilərimiz, baxın, həyət yanı sahəsi belədir. Ərazi də tam yaşayışlı, çox gözəl, ideal bir ərazidir. Hündür yerdə yerləşir, zəng vurub maraqlana bilərsiniz.